Bugünkü dərsimizdə Word 2019 mətn redaktoru vasitəsilə layout len tabının izahı ilə tanış olacağıq. Layout len tabının izahına nəzər salsaq, bu len tabında 3 dənə len qrupu mövcuddur. Page setup, paragraf və arrange len qrupları. Page setup len qrupunda burada bizdə margin əmri var. Hansı ki margin əmri ilə nə edə bilərik? Sənədin səhifə kənarlarının ölçülərini dəyişə bilərik. Necə yəni sənədin səhifə kənarlarının ölçülərini dəyişmək? Gördüyünüz kimi, bax bu sənədin istər sol tərəfdən, istər sağ tərəfdən, istər yuxarıdan, gördüyünüz kimi ara məsafələri var. Biz bu məsafələri daha da qısalda bilərik. Çünki qısaltmaqda məqsəd odur ki, həm də vərəqimizə qənaət eləyək. Bir var hal-hazırda bu sənəd 2 səhifə yer tutursa, bəzən elə ola bilir ki, misal üçün biz bu boşluqların məsafəsini azaldanda artıq sənəd 2 səhifə yoxdur, 1 səhifə yer tuta bilər. Deməli, biz margin əmri ilə nə edə bilərik? Sənədin səhifə kənarlarının məsafəsini artırıb azalda bilərik. Qeyd etdiyim kimi, margin əmrinə daxil olsaq, gördüyünüz kimi burada müxtəlif formatlar var. Biz deyək ki, ən ensiz formatı seçirik. Narrow formatını seçsək, gördüyünüz kimi səhifə kənarlarının məsafəsi bizdə azalmış olacaq. Və gördüyünüz kimi həmin o əmri seçdik və əmrə müvafiq olaraq sənədin istər yuxarıdan, istər soldan, istər sağdan məsafələrinin ölçüsü dəyişmiş oldu. Sonra burada orientation əmri var ki, orientation əmri ilə nə edə bilərik? Biz bu əmrlə sənədin albom və ya kitab formasında görünüşünü təmin edə bilərəm. Hal-hazırda bu kitab formasındadır, yəni A4 kağızı formatındadır. Mən indi gəlib, bunu albom formatında təyin edə bilərəm. Landscape-i seçsəm, artıq bu sənəd albom formatında çap olunacaq. Albom formatında görünəcək. Deməli, orientation bölməsi ilə biz nə edə bilərik? Sənədi albom və ya kitab formasında görünüşünü və çap olunmasını təmin edə bilərik. Sonra burada size əmri var ki, size əmri vasitəsilə isə vərəqin ölçülərini təyin edə bilərik. Bu adətən bizə nə üçün lazım olur? Tutaq ki, printerə biz A3 kağızı qoymuşuq. Amma hal-hazırda mənim yazdığım sənəd isə A4 kağızı formatındadır. Burada format uyğunsuzluğu var. Çünki mən bu sənədi çapa versəm, axı printerin qabında A3 kağızı var. Və mənim burada burdan göndərdiyim sənəd A3 kağızının yarısını əhatə eləyəcək, yəni tam əhatə eləməyəcək. Əgər mən bu sənədin A3 kağızı formatında tam olaraq çıxmasını istəyirəmsə, onda gərək gələn burdan da size əmri vasitəsilə burdan da ölçünü dəyişək. Gələk qoyaq A3 kağızı formatında, çünki mənim printerində olan kağız A3-dür. Və salam, artıq mən bu sənədi çapa versəm, bütövlükdə A3 kağızını əhatə eləmiş olacaq. Deməli, size əmri vasitəsilə biz sənədin formatını da, daha doğrusu kağız formatını da dəyişə bilərik. Sonra burada columns əmri var ki, biz columns əmri ilə sənədi sütunlara bölə bilərik. Necə yəni sənədi sütunlara bölmək? Adətən bu test banklarında müəllimlər tərəfindən istifadə olunur. Misal üçün, testlərdə yəqin ki, belə bir halına rastlaşmışıq. Baxın, gəlirik columns əmri vasitəsilə, mən bu sənədi 2 sütuna bölə bilərəm. Bax, to əmrini istifadə etməklə, gördüyünüz kimi, sənəd 2 sütuna bölündü. Necə test banklarında olur? Bax, gördüyünüz kimi, həmin qaydanı bura tətbiq elədik. Əgər mən bu bölünmənin ortasından bir xətt də əlavə eləmək istəyirəmsə, o zaman columns əmrinin içərisində burada more columns seçimi var. Gəlirik bura və açılan pəncərədən, görsünüz burada, line between düyməsi var. Bu bəndi seçib, OK, klikləsək, bax, gördüyünüz kimi, bu 2 sütun arasına xətt də düşmüş olacaq. Nəinki 2 sütuna, hətta sənədi 3 sütuna da və yaxud da ki, soldan və ya sağdan da sütunlara bölə bilərik. Misal üçün, soldan belə bir sütuna bölsək, bu adətən tarix kitablarında istifadə olunur. Məsələn, xronologiya bölməsində buradan tarixlər, buradan isə onun izahları yazılır. Bu, bizə məktəbdən də bizə tanışdı. Deməli, columns bölməsi ilə biz sənədi sütunlara bölə bilərik, özünüz gördüyünüz kimi. Daha sonra burada var bricks. Bricks əmri vasitəsilə nə edə bilərik? Bu əmri vasitəsilə isə sənədi kursorun dayandığı yerdən növbəti səhifəyə bölə bilərik. Adətən bizə lazım olur. Tutaq ki, kursor burada dayanıb. Mən də deyirəm ki, kursorun dayandığı yerdən üzü aşağıda olan yazılar növbəti səhifəyə düşsün. Adətən biz bunu necə edirik? Kursoru gətirib burada saxlayıb, enter düyməsini
dəfələrlə basmaqla. Hansı ki enteri basa bunu salırıq növbəti səhifəyə. Bu cür həngaməni eləməkdənsə, yəni Word proqramı kimi müasir mətn redaktoru necə bu əmri nəzərə almayıb? Təbii ki, nəzərə alıb. Gördüyünüz kimi burada Blix əmri var. Kursoru saxladım burada. Gəlirəm Blix əmrinin içərisinə daxil olsa, burada müxtəlif cür kəsim üsulları var. Misal üçün, mən buradan seçirəm Page. Page-i seçsək, bax gördüyünüz kimi, sənəddə kursorun durduğu yerdən üzü aşağıda yazılan sözləri növbəti səhifəyə gördüyünüz kimi keçirtmiş oldu. Düzdür, burada bir neçə seçimlər var ki, daha doğrusu bu seçimlər qəbul imtihanını əhatə eləmədiyinə görə biz bu seçimlər haqqında danışmayacağıq. Yəni, bizə əsas lazım olan məğz ondan ibarətdir ki, Blix əmri vasitəsilə kursorun durduğu yerdən sənədi növbəti səhifəyə bölə bilərik. Biz bu əmrə məcburi keçid əmri də deyə bilərik, yəni testlərdə Blix əmrinə məcburi keçid də deyə bilər və bunun klaviatura Ctrl da var ki, klaviatura Ctrl-u Ctrl-Enter kombinasiyasıdır. Yəni bu əmri həm Ctrl-Enter ilə edə bilərik, həm gəlib layoutun Blix ilə edə bilərəm, həmçinin Blix əmrinə məcburi keçid düyməsi də deyə bilər. Yəni sizə imtihanda belə bir sual çıxar ki, məcburi keçid əmri harda yerləşir? Tələbə bəzən düşünür ki, axı məcburi keçid deyilən bir şey varmı? Əlbəttə var. Layoutda, page setupda olan Blix əmrindən söhbət gedir. Sonra burada var bizdə line number. Line number-la nə edə bilərik? Sənəddəki sətirləri nömrələyə bilərik. Burada düzdür, sətirlərin nömrələnməsi fərqli cür aparıla bilər. Hər səhifədən nömrələnsin və yaxud da ki, elə birinci səhifədən nömrələnsin ta sonuncu səhifəyə qədər və s. Tutaq ki, mən birinci səhifədən nömrələnsin sonuncu səhifəyə qədər continuous bölməsini seçirəm. Gördüyünüz kimi, sənəd birinci səhifədən, birinci sətirdən başlayaraq nömrələndi və bu nömrələnmə sənədin sonuna qədər, sonundakı sətirə qədər getmiş olur. Deməli, line number əmri ilə biz nə edə bilərik? Sətirləri nömrələyə bilərik. Və bununla bağlı yenə də uyğunluq sualı düşə bilər bizə. Misal üçün, sual verər ki, abzası nömrələmək hardandır? Deyəcəyik ki, Homelen tabının paragrafından, ötən video dərsimizdə bu barədə danışmışdıq. Söhbət Homelen tabının paragrafındakı, bax bu əmrdən gedir. Və sətri nömrələmək hardandır sualına cavab olaraq deyəcəyik ki, Layout len tabının Page Setup len qrupundakı bu line number əmrindən istifadə etməklə sətri nömrələyə bilərik. Daha sonra burada var bizdə Hypernation. Hypernation əmrini nə edə bilərik? Sözləri sətirdən sətirə keçirə bilərik. Yəni, necə yəni sətirdən sətirə keçirə bilərik? Bu sözləri bir növ hecalara ayırmaq anlamına gəlir. Adətən biz əl yazması qaydasında, yazı yazdıqda sözün, belə deyək də, sətrin sonuna gəldik, amma söz həmin sətrin sonuna sığışmır. Adətən biz nə edirik? Tiregoyu, sözün sığışmayan hissəsini aşağıdakı sətirdən yazırıq. Eyni qaydanı, bax, burada da tətbiq edə bilərik. Hypernation əmri ilə, misal üçün, buradan seçirəm, avtomatik, gördüyünüz kimi. Fikir verin. Baxın, embed sözü, bax, görsünüz, bu sətrə sığmadığına görə M sözü yazılıb, tire qoyulub və bed sözü, gördüyünüz kimi, aşağıdan yazılıb. Deməli, biz hypernation əmri ilə sözlərin sətirdən sətrə keçirilməsini, yəni bir növ hecalara bölünməsini təmin edə bilərik. Page Setup Length tabının, daha doğrusu Page Setup Length qrupunun dialog pəncərəsi də var ki, dialog pəncərəsini açaq, görək dialog pəncərəsində hansı əmrlər var. Dialog pəncərəsində Margin, Paper və Layout başlıqlı bizdə burada əmrlər var. Lakin bizə bu əmrlərdən ən vacib olanı Gutter bölməsidir ki, biz Gutter bölməsində nə edə bilərik? Sənədə cildləmə mövqeyi əlavə edə bilərik. Nədir cildləmə mövqeyi? Cildləmə mövqeyi odur ki, yəni biz bu kitabı, tutaq ki, mən bir kitabdır yazıram və bunu nəşriyyata verəcəm. Mən nəşriyyata verən zaman, təbii ki, bu kitab, belə deyək də, kleylənməlidir, tikilməlidir. Mən onun kleyləndiyi, tikildiyi, yəni cildləndiyi yeri müəyyən eləyirəm. Bu cildlənmə işi soldan mı olsun, yoxsa yuxarıdan mı olsun? Deyək ki, çox hallarda kitablar soldan cildlənir, seçirəm soldan. Və sol tərəfdən, bax bu sənədin sol tərəfindən, mən bir boşluq buraxmalıyam ki, o həmin boşluqda orada kleyləmə, tikilmə işi gedəcək. Mən bu boşluğun məsafəsini, bax, buradan təyin edirəm. Deyək ki, 0,9 cm qoydum. OK, bastım. Gördüyünüz kimi, bax, bu sol tərəfdən
bizim üçün həmin boşluğu əlavə elədi. Sırf bu boşluq nəşriyyat üçün qoyulur ki, nəşriyyat bu hissədən sənədi rahatlıqla cildləyə bilsin. Page Setup Lent qrupunun paper və layout başlıqları qəbul imtihanının proqramını əhatə etmədiyinə görə biz bu bəndlər haqqında danışmırıq. Daha doğrusu, bəzi nüanslarda biz bura qaydacıyıq, amma bütövlükdə danışmağa, yəni qəbul imtihanının proqramına uyğun olmadığı üçün danışmağa ehtiyac qalmır. Növbəti lent qrupumuz adlanır bizdə paragraf lent qrupu. Hansı ki, paragraf lent qrupu yadınıza gəlirsə, əvvəlki video dərsdə home lent tabında da mövcud idi. Paragraf lent qrupunda burada left, right, indent bölməsi və bir də spacing bölməsi var ki, burada da before, after əmrləri var. Bir home lent tabının paragrafına bir gözəyarı nəzər yetirək, şolar diqqətlə baxsaq görərik ki, home lent tabının paragrafında bax bu iki dəli düymə var. Hansı ki, bu iki dəli düymənin mən sizə izahını keçən videoda sizə demişdim. Hansı ki, bu iki dəli düymə neynirdi? Abzası sağa və abzası sola sürüşdürə bilirdi. Bax, bir daha deyirəm, bax, bu iki düyməni yenə basıram, diqqətlə baxın. Bax, gördüyünüz kimi bu düymə abzası sağa, bu düymə isə abzası sola sürüşdürür. Fərqi qeyd etmək üçün bunu xüsusən vurğuluyuram ki, layout lane tabının paragrafından, burada xüsusən indent bölməsində də left right var, görsünüz, həmin düymələr burada da var. Amma buradakı bu düymələr hansı funksiyanı yerinə yetirir? Abzasın eyni anda həm soldan, həm də sağdan məsafəsini təyin eləmək. Məsəl üçün, mən deyirəm ki, abzasın soldan məsafəsi olsun 2 cm. Sağdan məsafəsi olsun 3 cm. Gördüyünüz kimi, eyni anda biz həm abzasın soldan, həm də sağdan məsafəsini təyin elədik. Axı, biz bunu home lane tabının paragrafındakı bu iki düyməyə də eləyə bilməzdik. Çünki bu iki düymə abzası yalnız sağa, sola sürüşdürür. Amma sizə sual versə ki, abzasın sağdan, soldan məsafəsini təyin eləmək hardandır? Onda deyəcəyik ki, layoutun paragrafındakı bu left-right əmrlərindən istifadə etməklə bu funksiyanı icra eləmək olar. Daha sonra burada var spacing, before, after. Şolar, bu düymə bizə home-un paragrafından da tanışdı. Home-un paragrafında bu düymə ilə nedirdik? Sətirlər arası intervalı artırıb azalda bilirdik, gördüyünüz kimi. Amma layout-dakı bu düymələrlə nə eləyə bilərik? Özündən əvvəl gələn, özündən sonra gələn abzaslar arası məsafəni artırıb azaltmaq. Məsəl üçün, kursor buradadır. Özündən əvvəl gələn abzas arasında before əmrindən istifadə etməklə bu abzas arasında məsafəni artırıram. Özündən sonra gələn abzas arasında after funksiyası ilə məsafəni artırıram və ya azaldıram. Gördüyünüz kimi, layout length tabının paragraf length qrupunda olan spacing əmrindəki before after-la biz nə edirik? Özündən əvvəl gələn, özündən sonra gələn abzaslar arasında məsafəni artırıb azaltmaq. Amma sizə sual versə ki, sətirlər arası məsafəni artırıb azaltmaq hardandır? Onda düzgün cavabımız olacaq home lane tabının paragrafı. Abzaslar arası məsafəni artırıb azaltmaq hardandır? Onda deyəcəyik layout lane tabının paragrafı. Yəni, diqqətli olun. Yadınıza gəlirsə, home lane tabının video dərsində biz paragraf lane qrupunu dialog pəncərəsini keçməmişdik. Vurğulamışdım ki, paragraf lane qrupu layoutda da var. Və layoutda keçdikdə onun dialog pəncərəsini məhz həmin video dəstə izah eləyəcəm. Və vaxt vədə yetişdi paragraf lent qrupunun dialog pəncərəsinə baxmağa. Paragraf lent qrupunun dialog pəncərəsinə nəzər yetirsək, eyni dialog pəncərəsi həm layoutun paragrafından açıla bilir, həm də home-un paragrafından açıla bilir. Yəni, eyni funksiyanı təşkil eləyir. Açılan bu dialog pəncərəsində burada var bizdə alignment. Abzası düzləndirmək. Biz də home-un paragrafını keçəndə danışmışdıq ki, abzası 4 cür düzləndirə bilərik. Sol tərəfə, mərkəzə, sağa və ya tam düzləndirmə. Onu buradan da icra eləmək olar. Sola, mərkəzə, sağa və ya tam düzləndirmək. Sonra burada var bizdə indention. Indention əmri. Bu, layoutdakı bayaqları izah elədiyim, bax bu funksiyadır. Hansı ki, soldan, sağdan məsafəni artırıb azaltmaq. Yəni, həmin funksiyanı buradan da eləmək olar. Eyni anda layoutun paragrafından da etmək mümkündür. Az öncə bu haqda danışdım. Sonra burada var bizdə special. Special ilə nə edə bilərik? Abzasın birinci sətrini nizamlamaq. Necə yəni abzasın birinci sətrini nizamlamaq?
Baxın uşaqlar, burada var bizdə first line. Abzasın birinci sətrini mən deyirəm ki, tutaq ki, 3 cm ölçüdə sağa sürüşdürsün. Okey, basa. Və gördüyümüz kimi, kursorun olduğu abzasın birinci sətrini, məhz birinci sətrini 3 cm sağa doğru sürüşdürdü. İndi isə bunun əksini eləyə bilərəm. Deyirəm ki, nabarod, birinci sətir qalsın, digər sətirlər 3 cm boyunca sağa sürüşsün. Okey, bastım. Gördüyünüz kimi, birinci sətir qaldı yerində, amma digər sətirlər sağa doğru sürüşmüş oldu. Adətən biz bundan nəyə görə istifadə edirik? Olur da, sənəddə biz şəkil əlavə eləmək lazım gələndə, məsəl üçün bu yerə şəkil əlavə etmək lazım gəlirsə, onda şəkilə yer açmaq üçün bax, bu əmrdən istifadə eləyə bilərik. Sonra burada var bizdə spacing. Spacing də burada var before after. Bayaqlarda danışdım. Bu layoutun paragrafındakı before after'dır. Biz burada nə edə bilərik? Özündən əvvəl gələn, özündən sonra gələn abzaslar arasında məsafəni artırıb azaltmaq. Eyni əməliyyatı paragrafın dialog pəncərəsindən də icra eləmək mümkündür. Burada var line spacing. Line spacing isə uşaqlar home length tabının paragrafındakı bax bu düymədir. Hansı ki, bagözsüz kursoru saxlamışam bu abzasda və mən gəlirəm line spacinglə. Deyək ki, buradan məsafəni 3.5 elədim. Okey, bassaq, gördüyünüz kimi bu abzasda olan sətirlər arası interval 3.5 cm-liyində təyin olundu. Bax belə. Bu da oldu bizdə paragraf length qrupunun dialog pəncərəsi haqqında məlumat. Keçid alırıq arrange length qrupuna. Arrange length qrupunda burada var bizdə position. Position əmrinin vasitəsilə nə edə bilərik? Olur ki, biz sənədə şəkil əlavə eləyirik. Həmin şəkilin bu sənəddə mövqeyini təyin etmək lazım olur. İndi gəlin, mən bu sənədə bir şəkil əlavə eləyim. Daxil olaq picture bölməsinə, elə komputerdə məndə burada iş masamda bir şəkil var. Həmin şəkli, bu gördüyünüz kimi, mən sənədə, bir dəqiqə ölçünü biraz azaldım, mən sənədə əlavə elədim. İndi bu şəklin səhifə daxilində hansı istiqamətdə, hansı mövqeydə dayanmasını istəyirəm? Bax, onu seçə bilərəm. Bax, tutaq ki, miqyasda balcalaşdırdım ki, bunu rahat şəkildə görə bilərsiniz. Bax, tutaq ki, burada var position-da, yuxarıda sol küncdə, yuxarıda mərkəzdə, yuxarıda sağ küncdə. Bax, gördüyünüz kimi. Və yaxud da tam mərkəzdə, və yaxud da ki, mərkəzdə solda, mərkəzdə sağda və ya aşağı mərkəzdə, aşağı solda, aşağı sağda. Bax, position bölməsi ilə biz nə edə bilərik? Şəklin səhifə daxilində 9 mövqeydə yerini təyin eləyə bilərik. Amma bəzi nüanslarda ola bilər ki, biz bu şəkli 9 mövqeydə yox. Misal üçün, mən istədiyim yerdə saxlamaq istəyirəm. Onda wrap text əmrindən istifadə eləyəcəyik. Bu zaman şəkli hansı istiqamətdə istəsək, o istiqamətdə də saxlaya bilərik. Bunun position-dan fərqi ondan ibarətdir ki, position yalnız bizə 9 mövqə verir. Yuxarı 3, ortada 3 yer, aşağıda 3 yer. Amma wrap text isə bizə sənədin hansı hissəsində istəyiriksə, bax, orada sürüşdürüb saxlaya bilərik. Və yazılar həmin təsvirin ətrafından yazılmış olur. Bəs bizə sual versə, biz bu sualda necə fərqləndirə bilərik ki, cavab position-dır yoxsa wrap text-dir? Əgər desə ki, şəklin səhifə daxilində istiqamətin dəyişmək hardandır? Söhbət position-dır. Əgər desə ki, şəklin mətn daxilində istiqamətini dəyişmək hardandır? Onda deyəcəyik ki, bu əmr wrap text əmridir. Daha sonra burada var bizdə bring forward və send backward əmrləri. Bəs bu əmrlərdən nə edə bilərik? Bu əmrlərlə tutaq ki, biz sənədə gəlin fiqurlar əlavə eləyək. Məsələn, bir dənə dairə əlavə eləyək və bir dənə də deməli düz bucaqlı əlavə eləyək. Gördüyünüz kimi indi bax təsvir, iki burada təsvir var. Biri dairə, biri düz bucaqlı. Bunlardan hansı ön plandadır düz bucaqlı? Mən deyirəm ki, bu düz bucaqlı getsin arxa plana. Onda gəlirəm, send backward eləyirəm. Bastım, əksin oldu da, düz bucaqlı getdi arxaya, dairə gəldi qabağa. Və yaxud da deyirəm ki, indi düz bucaqlı gəlsin qabağa. Gəlirəm, bring forward-ı basıram, gördüyünüz kimi, artıq o düz bucaqlı gəldi qabağa. Deməli,
təsvirlərin arxa plana və ya ön plana çəkilməsini təmin eləyə bilərik. Selection Pane əmri. Əgər yadınızdadırsa, Word-ün Home Lane tabı dərsində bu əmr haqqında danışmışdım. Hansı ki, bu əmr vasitəsilə qrafik obyektlərin gizlədilib göstərilməsi üçün istifadə olunurdu. Bu əmr Home Lane tabının editingində də var. Baxaq, Home Lane tabının editingində Select-in içərisinə. Görsünüz, burada Selection Pane əmri var. Bu əmri seçdik. Bax, həmin o qrafik təsvirlərin görünüb görünməməsini buradan təyin edə bilərəm. Eyni əməliyyat, eyni funksiya Layout Lane tabının arrangeində də var. Yəni, həmin əmri buradan da icra edə bilərik. İndi bizə Dövlət İmtihan Mərkəzi sual soruşsa, qəbula sual salsa ki, qrafik obyektlərin görünüb görünməməsi hardan icra olunur? İki cür cavab ola bilər. Ya Home Lane tabının editingində Select-in içərisindəki Selection Pane-dən və yaxud da Layout Lane tabının Arrange Lane qrupundan Selection Pane əmri vasitəsilə. Daha sonra burada var bizdə Align. Align əmri qəbul imtihanının proqramını əhatə etmir. Düzü burada bir nüans var. Həmin nüans haqqında View Lane tabını danışanda həmin nüansı izah etmək üçün biz qaydacıyıq bu bəndə. Lakin hələ ki Layout Lane tabının Align bölməsinin üzərindən keçə bilərik. Amma bu əmrdə bir funksiya var ki, həmin funksiya haqqında mən təkrarən qayıdacam bura. Deməli, uşaqlar, burada var bizdə Group. Group əmrini nə edə bilərik? Bax, bu təsvirləri, indi gördüyünüz kimi, hal-hazırda ayrı-ayrı təsvirlər şəklindədir. Mən bu təsvirləri birləşdirib bir təsvir formasına çevirə bilərəm. Bunun üçün təsvirin birini seçib, daha sonra Ctrl düyməsi basılı vəziyyətdə gəlib növbəti obyekti seçirik. Və bundan sonra Group əmri ilə bunu qruplaşdırırıq. Artıq bir təsvir formasında oldu. Bayaq bunlar ayrı-ayrılıqda hərəkət edirdilərsə, indi isə bir hərəkət eləyə biləcəklər. Sonradan gəlib Group-na Ungroup əmri vasitəsilə bunları yenidən geri qaytara bilərik. Yenə də bunlar ayrıldılar və ayrı-ayrılıqda hərəkət edə bilərlər. Deməli, Group əmri ilə təsvirləri qruplaşdıra bilərik. Rotate əmri vasitəsilə isə həmin təsvirlərin çevrilməsini icra edə bilərik. Məsəl üçün, bu formalarda çevirə və ya güzgü effekti eləyə bilərik. Və salam, bu da oldu Layout Lane tabının Lane qrupları haqqında məlumat.